Salam değerli izleyiciler, bugün size çok tatlı, bol vitaminli kokteyl hazırlayacağım. Gəlin başlayaq. Qabımıza 150 gram qara qarağat əlavə edirəm və onu blenderlə əzərək püre halına gətirirəm. Qarağatı əvvəlcədən buzluğa qoyub dondurmuşdum. Əgər kokteylinizin bol köpüklü olmasını istəyirsinizsə, o zaman ərzaqları buzluğa qoyub dondurun, sonra istifadə edin. Əgər qarağat sevmirsinizsə, onu başqa gilə meyvə və yaxud meyvə ilə də əvəz edə bilərsiniz. Şəxsən mən gilə meyvələri daha çox sevirəm. Bu şəkildə qarağatı əzdim, üzərinə 200 gram plombir dondurması əlavə edirəm. Dondurma da həmçinin çox bərkdir, yəni əvvəlcədən dondurucudan çıxarıb dinləndirməmişdim. Elə çıxaran kimi əlavə edirəm. Qeyd edim ki, dondurmanı da özüm hazırlamışam, kanalımda resepti var. Yuxarıda gördüyünüz düyməsinə basaraq baxa bilərsiniz. Qarağatla birlikdə biraz qarışdırıram, dondurmanı da biraz əzdikdən sonra süd əlavə edirəm. Qeyd edim ki, südü də yarım saatlik buzluğa qoymuşdum. Mən 250 ml süd əlavə edəcəm, çünki kokteyli orta qatılıqda sevirəm. Siz əgər duru və yaxud qatı sevirsinizsə, o zaman südü zövqünüzə görə artırıb azalda bilərsiniz. Ərzaqlar bir-birinə yaxşı qarışdısa, köpük əmələ gəldisə, deməli hazırdır. Hazır kokteyli qablara süzürəm. Və süfrəyə verirəm. Kokteyllər içilməyə hazırdır. İsti yay günlərində sərin kokteyldən gözəl nə ola bilər ki? Siz də hazırlayın, için, sərinlənin, nuş olsun. Videonu bəyəndisə, like edib koment yazmayı, videolarımı yaxınlarınızla bölüşməyi və əgər hələ də kanalıma abunə deyilsinizsə, abunə olmayı unutmayın.